hoş gördük sizi. Bu bizim Ersan'ın yağ çözüdür. İndi bizim maşın ustamızın, maşın sürücümüzün ellerinin bu dakika yağ çözüleceği. Baxaq ne kadar eline yağ döküləcək, çik döküləcək. Buyurun, elinizi getirin. Elinizi oxalayın ama suyunu yerine dökmeyin. Oxalayın, saxlayın elə. Üstünü, elinizin üstünü getirin, üstünü, üzerini, üzerini. Oxalayın. Elə bir elinizi yursun ama hələ heç nə dökməyin. Yursuz elə bir təmizləmək üçün. Oxalayın, oxalayın. Qəşəng qəşəng oxalayın, qəşəng qəşəng. İndi barmaqlarınızı aralarında oxalayın. Möhkəm, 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 möhkəm oxalayın. Bloka yaxınlaşdırın biraz. Mən sizin əlinizə su dökəcəm, atcana. İndi oxalayın. Belə əlinizi yuxarı edin, barmaqlarınızdan tökülsün hamısı maye. Ora. Yuxarı qaldın əlinizi biraz. Aha. İndi əlinizi sıxın. Sıxın, sıxın barmaqlarınızı. Elinizden görürsünüz ne tökülür? Mazut. Yuxarıya biraz elinizi yuxarıya ilə barmaqlarınızın ucundan suyu tökün yerə belə. Baxın. Görürsünüz elinizden ne kadar mazut. Yağ, mazut, çirik töküldü. Görürsünüz. Bu bizim yağ çözüm məharətidir. Yağ çöz sizin elinizde kimyasal atıkları təmizləyir, tərtəmiz. İndi eliniz sizin 15 gün ağa, bax, gül kimi qalacaq. Baxın. Görürsünüz. Çok ağırdır, qalabağla ağır olacaq. Baxın, əlin çirkinə qara çirkləri. Buranı çəkin, buranı çəkin. Qapqara.